Ey sahibe zaman, hamımız gözdüyürük. Gözdüyürük ki qəfildən sənə hörmət olaraq səma eğilsin və bir səs əsrin dəmir ürəyini dağıdaraq desin, o gəldi, durun. Bir ana uşağını buraxıb nura tərəf qaçsın. Gör nələr olacaq o gün. Göz yaşları küçələrin daş döşəməsini yuyacaq. Məbadə o gün biz olmayaq. Mənim ağam, bizim əhvalımız heç də yaxşı deyil. Yorğun ürəklər artıq pərişanlığa dözmür. Doğrudan, daha neçə qəmgin cümələr intizar çəkməliyik ki, səbirli olduğumuza görə mükafatımızı əllərindən alaq. Bilirəm, gələcəksən və mehriban əllərinlə sınıq ürəklərə məlhəm qoyacaqsan. Vəfasız zəmanəni diksindirəcəksən. Nə gözəl olar ətəyini gözlərimə qoyum. İkinci Yusifim. Axı nə vaxtacan qərarsız ürəyimə sabah vədi verim.